Bu gecə Bakıda polis əməkdaşının iştirakı ilə ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Zərifə Əliyeva adına göz klinikasının önündə yaşanıb. Qəza zamanı deformasiyaya uğrayan Mercedes'in içərisindən polis əməkdaşı çox çətinliklə çıxarılıb. Əraziyə gələn təcili yardım xidməti polis əməkdaşına dərhal ilkin tibbi yardım göstərib. Hadisə şahidlərinin sözlərinə görə Chevrolet Cruze markalı avtomobil yüksək sürətlə qırmızı işıqda keçərək Mercedes'in yoluna çıxıb və bu zaman dəhşətli toqquşma olub. Arxadan gələn Toyota Prius isə ara məsafəsi az olduğundan polisin idarə etdiyi Mercedes markalı avtomobillə toqquşub. Çəkiliş zamanı qəzanın yaşandığı ərazidə spirtli içki bankaları kadrlara düşüb. Diqqət çəkən digər məqam isə qəzadan bir neçə dəqiqə sonra avtoqəzaya düşən polis həmkarları üçün yardıma xeyli sayda çevik polis əməkdaşlarının gəlməsi olub. Hadisə yerindən olan görüntüləri sizlərə təqdim edirik. Yoğurt kessin, yoğurt kessin, yoğurt kessin.